Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 16 aprel saat 10 radələrində 250 kilometrlik radiuslu ərazidə əsasən yağmursuz aydın hava müşahidə olunur. Radar məlumatlarına əsasən Bakı və Abşeron yarımadasında mülayim cənub-şərq, şərq rayonlarında şərq küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda əsasən yağmursuz, aydın hava şəraitinin olacağı proqnozlaşdırılır.